Kim avtomobillərdən istifadə edir? Əllərin qaldırsın. Çox gözəl, əla, yaxşı yaşayırıq. Tıxacda vaxt keçirmisiniz? Kimlər keçirib? Çox gözəl, əla. Neynəmiş, səsəbləşmişsiniz də, 100%. Belə deyilmi? Olur belə şeylər. Təxminən belə bir mənzərə olurdu. Bilirsiniz necə? Çox çətin bir əslində məqamdır. Utopik görünə bilər sizə. Televiziya radiodan zəifdir və yaxud da radio televiziyadan daha güclüdür və s. Maşında internetdən istifadə etmək. Siz bilirsiniz də, bizim sürücü deyilik biz əslində, yəni sərnişin olarkən daha rahatdır. Amma təsəvvür edin, sürücü idarə eləyir, bir gözü smartfonda, fikir qalmayıb qabaqda, qəza. Qəzaların statistikası bu baxımdan aparılmır. Yəni, internetdə olmaq, smartfonda nəsə yazıb, pozmaq, nəsə göndərmək birinci növbədə təhlükəlidir. Televiziya, kimin maşında televizor var? Yoxdur. Radio var, aydın məsələdə, avtomagnitola var. Deməli, radio sizin yol yoldaşınızdır. Lakin, nə də digər məqamlarda, çox danışmaq olar, avtomobillərin sayına görə radio, belə deyək, əhatə dairəsi daha genişdir, daha rahatdır, hər yerdə tutur və s. televizor hər yerdə yoxdur. İnternet kəsiləndə, birinci növbədə, hardan informasiyanı almaq istəyirdiniz? Radiodan daha tez informasiya çatırmaq mümkündür, çünki radio və internet birlikdə televiziyadan daha interaktivdir. Radio verilişlər daha canlı, daha çox canlı şəkildədir. Demək olar ki, bizdə hamısı. Televiziya isə bizdə əksər verilişlər yazıdadır. Yəni, itirirlər bu interaktivlikdə. Bax, fikir verin. Bu yeşik. Bu bizi əslində, desəm indi bu sözü, bəlkə razı olmalısınız. Zombiləşdirir. Biz gözümüzə, gördüyümüzə daha çox inanırıq, nəinki eşitdiyimizə. Və əlbəttə ki, tele uzmanlar, tele ustalar və s. bilirlər nə cür lazım olan informasiyanı bizim gözlərimizə birinci növbədə və sonra gözlərimiz vasitəsilə qulaqlarımıza çatdırmaq lazımdır. Televiziya indi son zamanlar daha çox internetləşib və internetlə bağlılığı olub. Radionun isə internetləşmə məsələsi Azərbaycanda bir az zəif məsələdir. İnternet bir tərəfdən qabaqlaya bilər radionu, digər tərəfdən ona bir mənalı şəkildə uduzur. Çünki, bilirsiniz nəyə görə? Hamının evində internet var. Kimdə internet var? Qaldırın qaldırsın evdə. Gözəl. Maşında isə yoxdur. Növbəti cavab. Ofisdə var internet işlədiyiniz yerlərdə? Var, var. Ofisdən çıxdınız, smartfonu tutalım, danışmağa imkan yoxdur. İnternet bu zaman yoxdur. Amma siz hardasa oturarkən, maşında gedərkən, lap sürücü deyilsiniz, sərnişinsiniz. Pəncərini açın, fikir verin. Ya mahnıya qulaq asırlar, ya da kiminsə danışdığına. Yəni, radio əslində bizi doğrudan da əhatə eləyib. Radio dinləyici menedjerlərə, biznesmenlərə, ümumiyyətlə, işgüzar insanlara bir nömrəli lazım olan insandır. Fikir verin teleauditoriyaya. Gözəl tutdunuz, əla. Fikir verin orada əyləşən deməli, izləyicilərə. Sizcə, bunlar varlı insanlardır, yoxsa yox? Ödəmə qabiliyyəti yüksək olan insanlardır, yoxsa yox? Menecerlərə, məhsul buraxanlara, birinci növbədə marketoloqlara, ödəmə qabiliyyəti yüksək olan insanlar lazımdır. Radio dinləyicilər sırf dinlədiyinə görə, düşünmə qabiliyyəti olmaq dərəcəsi daha yüksək olduqlarına görə, bütün şirkətlərin, bütün kommersiya strukturların bir nömrəli hədəfidir. Çünki bunlar sadəcə istehlakçılardır. Amma pul ayıran, pul buraxan, qərar verən, ailəsini təmin edən insanlar, onlar daha çox düşüncəli olmalıdır. Çünki onların büdcə onların əlindədir. Xərcləməcələri çıxaq, istisna edək. Ona görə çalışın televiziya qarşısında az oturasınız. Nəyə görə mən bunu həmişə deyirəm? Bir neçə il əvvəl Britaniyalı alimlər böyük bir araşdırma apardılar və onlar rəqəm üzə çıxartdılar. Deməli, radio qulaq asanlar, televiziya baxanlar və internetdə monitor qarşısında daha çox, daha dəqiq desəm, monitor qarşısında daha çox oturanlardan
iki qat daha gümrah olurlar və üç qat daha xoşbəxt olurlar. Xoşbəxt olmaq istəyənlər var, əllərini qaldırsın. Görürsünüz, hamınız. Radio qulaq asmaq lazımdır. Bir çoxlarınızın qohumları var, uşaqlar. Balaca körpə uşaqlar. 3, 4, 5 yaşında. Onlar dəcəldirlər, agresivdirlər, qışqırırlar, üstünüzə çıxırlar, televizora baxırlar ona görə. Monitorun qarşısında bəlkə daha çox bizim xeyli qohumlarımız var. Elə mənim əslində yaxın qohum, balaca oğlum. Birazdan 2 yaşı olacaq. Bu adam YouTube-da növbəti klipi seçib play-ə basa bilir. Nədir bu adam? Mənlə dalaşır xalçanın üstündə. Agresivlik daha çox artıb. Hələ ki, mən onu radio alışdıra bilmirəm. Məlum məsələlərdən görə, məlum məsələlərə görə, çünki yaş yarımı var, biraz çətindir. Amma uşaqları, gələcək nəsli çalışın, inşallah gələcəyin anaları olacaqsınız. Bəlkə də bir çoxlarınız, bəlkə övladlarını var. Televiziya ekranın, monitorun qarşısından imkan dərəcəsində çox uzaq saxlayasınız. Agresivlik dərəcəsini artırır. Bunun əlbəttə ki, dərin mənaların, dərin mexanizminə varmaq indi vaxt çatmaz. Bu, 100% belədir. Sırf nəticəni deyirəm sizə. Sonra, bax bu mənzərəyə fikir verin. Tele reklamda nə baş verir, görəcəksiniz bir növbəti kadrda. Radio reklamda nə baş verir? Tutalım, hansısa bir meşə məhsulu ilə bağlı olan reklam səslənir. Adı meşədir. Quşların cəhcəyi, yarpaqların səsi radio reklamda səslənir. Bizim hər hərəmizin təsəvvüründə müəyyən bir məkan yaranır. Nəsə təsəvvür edirik. Öz xəyallarımızı başlayırıq gerçəkləşdirməyə. Televiziya reklamında nə baş verir? Budur, vəssalam. Meşə budur, belə olmalıdır. Qadın belə olmalıdır. Yoğurt da belə olmalıdır. Yəni, vəssalam. Yəni, burada başqa variantımız yoxdur. Biz gərək gedib yalnız bu məhsulu almalıyıq. Və bütün xəyallarımız, bütün fikirlərimiz, bütün arzularımız üstündən xətt çəkirik. Çünki televiziya belə göstərib. Amma radio sizə imkan verib ki, siz daha çox düşünüb gedib alasınız. Bu araşdırma bir neçə il əvvəl aparılıb. Arbitron şirkəti alış-veriş edəndən bir saat öncə məlumatı haradan işitdi sualı verildi alıcılara. 63% son məlumatı radiodan işitib gedib alıb. Amma bu xaricdədir. Bizdə biraz vəziyyət başqa cürdür. Bizdə 63% TV olacaq. Çünki TV zombiləşdirir. TV xaricdə 22%-dir, uduzur. TV-nin payından qəzet və jurnallar eləcə də internet yiyib. Xaricdə internet daha geniş yayıldığına görə, inandırım sizə, hətta burada oturub kimsə Azərbaycanca bilirsə, bizim radiolarımızı xaricdə qulasa bilir, öz avtomobilində. Bizdə bu təktük adamlarda var. Mən, misal üçün, smartfonumu yalnız qoşuram maşındakı bluetooth sisteminə və salam. Yalnız o zaman xarici radiolara qulaq asıram. Başqa cür qulaq asa bilmərəm. Xaricdə əksinə əksəriyyət belə eləyir, nəinki başqa cür. Amma yerli məlumat hamımıza lazımdır. Yerli məlumatı almaq üçün birinci üsul radiodur. Yəni bu rəqəm yadda qalsın, sırf yadda qalsın bir fakt olaraq. 63% son qərarını radio qulaqasından sonra veriblər. Bu da mən. Çox sağ olun.